Varikoz nədir? Gəlin birinci bunu başa düşək. Varikoz genişlənmiş damardır. Adətən xanımlarda hamiləlik dövründə və yaxud da ayaqüstü çox hərəkət edən insanlarda yaranır. Varikoz ən çox ayaqlara ağrı verməyi ilə bilinir və yaxud da xoşa gəlməyən görüntü yaradır. Damarların şişməsi, ayaqlarda göyərmə, ödəm. Bu kimi problemlərlə varikoz ən çox qloballaşır. Varikozdan qurtulmaq üçün bilirəm, müxtəlif vasitələrdən istifadə etməyinizə baxmayaraq təsirini çox az görürsünüz, bəzən də ümumiyyətlə görmürsünüz. İndi mənə diqqətlə qulaq asın, videonu qayd edin və ekrandakı ürəyi qızardın. Çünki sizə varikoza son qoyacaq çox sadə bir yöntem haqqında danışacağım. Deməli, yaxınlaşırsınız aptekə, Venastop gel alırsınız. Bu gel istifadə edildiği zaman mükemmel tərkibinin köməyi ilə genişlənmiş damarları yavaş-yavaş istifadə etdikcə yığır, göyərməni aradan qaldırır, ağrıya son qoyur. Bir müddət istifadədən sonra artıq varikozun sizə tamamilə necə son qoyduğunu özünüz müşahidə edəcəksiniz. Ölkənin bütün apteklərində var, olmasa əczaçılarımızdan xahiş edin, zakas verib gətirsinlər. Və ən əsası bu cür faydalı videoların davamı üçün profilin üzərində üstəgələ işarəsi qoymuşam. Ona toxunun ki, hər zaman sağlamlığınızın qeydinə qalan əczacınız balaqlanma, sağlam qala biləsiniz.